Pakize Bayramova Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində ali təhsil aldıqdan sonra oftalmologiya kafedrasında internatura üzrə təhsilə də yiyələnmişdi. İlk iş təcrübəsini paytaxta yerləşən özəl klinikalardan birində qazanmışdı. Bilik və bacarıqlarını artırmaq məqsədilə yerli və xarici ölkələrdə təşkil olunmuş konfranslarda iştirak etmişdi. O cümlədən Rusiyada göz xəstəlikləri üzrə Elmi Tədqiqat İnstitutunda lazer müalicə üsulları adlı, Hindistanda MNR Hospitalda göz daxili mikro cərrahi adlı kurslarda, Türkiyə Oftalmologlar Dərneyində torluq qişa xəstəlikləri üzrə simpoziuma, İtaliyada Oftalmologlar Akademiyasına və digər təşkil olunmuş tədbirlərə qatılmışdır. Həkim oftalmolog Pakizə Bayramovanın əsas fəaliyyəti istiqaməti visiometriya, tonometriya, göz dibi müayinəsi, pentagam, oftalmoloji xəstəliklərin diaqnostikası, konservativ və cərrahi müalicəsi, ekzimer, lazer, katarakta, glaukoma, çəp gözlüyü, retina xəstəliklərinin müalicəsi, okuloplastik əməliyyatlar, uşaqlarda oftalmoloji xəstəliklərin müayinə müalicəsi və iynədən azad olmaq üçün icra olunan cərrahi əməliyyatlar, apardığı müayinə müalicə prosesləri, çağdaş tibbin təqdim etdiyi ən müasir cihaz və metodlara əsaslanır. Göstərdiyi tibbi xidmətlərə görə təltif və mükafatlara layiq görülmüşdü. Cərrah oftalmoloq Pakizə Bayramova hal-hazırda fəaliyyətini Dövlət Təhlükəsizlik Xidmətinin tibb idarəsində davam etdirir. Dəyərli Azərbaycanın doğma izləyiciləri, gözlər qəlbin anasıdır, necə deyərlər, bu illər öncəsindən belə səsləndirilib və Aristotelin də təbirincə göz təbiətin mahiyyətini saxlamağa və imkan verən və bizə daha çox məmnunluq gətirən hissi orqandır ki, dəyərli izləyiciniz bugün proqramımızı gözlərimizə həsr eləyəcək. Əgər sizin də qohumunuzda, əqrəbənizdə, ümumilikdə dost tanışınızda hər hansısa bir gözlərində problemlər yaranan insanlar varsa, şəkərli diabetdən yaranan göz problemləri və eyni zamanda hipertoniyanın yəni yüksək təzyiqin yaratdığı göz xəstəliklərinə əziyyət çəkən insan varsa, sizin üçün çox təşəkkür bir insanı nəhayət ki, aylar sonra studiyamızı dəvət edə bilmişik. Odur ki, sizləri çox intizar saxlamadan istəyirdim ki, artıq günlərdir anonslardan gördünüz və az öncə təqdimat çarxını izlədiyiniz üzrə cərrah oftalmoloq Pakizə xanım Bayramova studiyamızın qonağıdır. Xoş gəlmisiniz Pakizə xanım. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Yerlişiniz baxımlıdır. Sizin dəyərli təşəkkür edirəm. Minnətdaram. Daha da uğurlarınız bol olsun. Amin. Çox minnətdaram. Təşəkkür verilişinizdə. Bizim üçün həqiqətən böyük bir şərəfdir. Çünki özünüz burada ola bilməsəniz də işlərinizdən dolayı biz tez-tez sizin sağ qulağınızı belə qızardırdıq. Tez-tez sizin adınızı səsləndirirdik. Çünki bizim çox həkimlərimizin elə şəxsi oftalmoloqu, ailə oftalmoloqu sizsiniz ki, elə bizim proqramımızı tez-tez görə. Vəfa xanım əsgərliyini də bütün ailəlikcə. Bəli, bizim də sevimli əziz həkimimizdir. Salamlayırıq Vəfa xanımı da. Eynən də bütün izləyicilərimizi. Elə istəyirəm ki, Vəfa xanımla söz düşmüşkən, gözlərimizin qeydinə qalmaqla söz düşmüşkən, şəkərli diabetdən danışaq. Şəkərli diabetin müəyyən qədər digər orqanlarda sözsüzki təsiri var. Bu, heç də gözlərimizdən yan keçmir. Şəkərli diabetin gözlərimizə verdiyi fəsad haqqında istəyirəm danışaq. Mövzumuzun başlığı olduğu kimi, orqanizm tam bir vəhdətdir. Əlbəttə ki, gözlərdə onlar öz təzahürünü bildirirlər. Orqanizmdə baş verən patoloji dəyişikliklər gözlərdən yan keçmir. Diabetik problemlər, şəkərli diabet, gözlərdə nə kimi dəyişikliklər yaradır? Pasientlər nə zaman həkimə müraciət etməlidir? Bu sualları cavablandıraq ki, izləyicilərimiz üçün də anlaşıqlı olsun. Ümumiyyətlə, diabeti olan pasientlər 6 aydan bir göz kontrolundan rutin olaraq keçməlidir. Çox təəssüf ki, diabetik dəyişikliklər ilkin dönəmlərdə pasientdə hansı bir şikayət yaratmaya bilər. Ən ikinci və üçüncü etapda, grade 2-3-də pasientlər öz görmələrində bir dəyişiklik hiss edirlər ki, onda bəzən geri dönməyən proseslər olur. Nə kimi proseslər baş verir? Qanda hiperqlikemiya olur, şəkər səviyyəsi artır. Hiperqlikemiya damarlarda retina damarlarının okluziyasına, yəni tutulmasına səbəb olur. Tutulmuş damarlar öz qidalandırdığı zonalar, retinaya oksigeni daşıya bilmirlər, hipoksemiya baş verir. Hipoksemiya nəticəsində orqanizmdə sanki belə deyək də tor qişadan beynə bir siqnal gedir. Kompensator olaraq neovaskulyar damarlar yanır, yeni damarlar yaranır. Yeni damarlar çox təəssüf ki, çox nazik, incə olduğu üçün qanamaya, zədələməyə tez meyil edirlər və sonrakı etaplarda damarların zədələnməsi böyük miqdarda qan sızmalara, retinanın ödəmə səbəb olur ki, bu etaplarda artıq pasientlər özlərində bir şikayətlər, görmənin zəifləməsi, mərkəzi görmənin zəifləməsi, konturları qeyri dəqiq görmə və görmə itiliyində enmə kimi müşahidə edirlər. Əlbəttə ki, ilkin etaplarda refraktiv retinopatiya var, qeyri-proliferativ refraktiv retinopatiya var. Yəni, ilkin etaplarda qeyri-proliferativ retinopatiya zamanı müdaxilə daha effektivdir.
daha tez nəticəyə ulaşmaq olur. Bunların ən başında ən önəmlisi qanda şəkər səviyyəsini stabil saxlamaqdır. Burada bizə endokrinoloqlar kömək edirlər pasiyentlərimizə. Yəni Bəfa xanımla sizin daimi verilişləriniz olur, maarifləndirirsiniz. Burada qidalanma rasionu çox önəmlidir. Bəfa xanım da ona çox üstünlük verir. Qidalanma rasionu önəmlidir, qanda şəkər səviyyəsinin. Bunlar əgər ki düzgün tənzimlənməyibsə, göz üçün apardığımız müalicədə bir o qədər effektiv ola bilmir. Şəkərin normal qanda səviyyəsini saxlamaq şərti ilə biz gözə hansı müdaxilələr edə bilirik? Qansızmalar olarkən baxır əlbəttə ki, burada daimi qanayan damarlar var mı? Yəni qansızmanın nə miqdardadır? Ona uyğun olaraq intravitreal inyeksiyalar və yaxud da ki lazer koaqulyasiyası uyğuyuruq. Zədələnmiş damarların bərpası, koaqulyasiyası, olan qansızmanın geriyə soyulması, pasientlərin görməsində, görmə itkiliyində müəyyən qədər müsbətə doğru dəyişikliklər aparır və əsas da məqsədimiz prosesin irəliləməməsi, şəkərə bağlı körlüğün yaranmamasının qarşısını almaqdır. Bu da çox rast gəlinən bir haldır. Əlbəttə. Çünki şəkərli diabetdən yaranan körlüğü də kifayətlə günümüzdə eşidirik də, pasientlərdən də bu sözləri eşidirik sözsüz ki, və şəkərli diabetdən əziyyət çəkən insanlar ömrünün sonuna qədər mi kontrol müayinələrdə olmalıdır? Doğrudur, bəli. Yəni əgər ki qanda şəkər belə şəkərli diabet diaqnozu qoyulubsa, qanda hiperqlikemiya varsa, onlar 6 ayda bir kontrollardan keçməlidir. Rutin kontrollar nəzərdə tutur. Əlbəttə ki, şikayət varsa burada müddət önəmli deyil. Həkim təyinat etdiyi vaxtlarda sıx-sıx kontrollarda olmalıdırlar. Şəkər səviyyəsi qandan düzgün tənzimlənməlidir. Gözdə baş verə biləcək problemlərə uyğun müalicələr uygulanır. Dediyim kimi intravitreal inyeksiyalar, lazer koaqulyasiyası prosesləri vaxtında önəmi burada çox önəmlidir. Ona görə də diabet olan pasientlərə özümü tutaraq deyirəm ki, göz dibi müayinələrini unutmasınlar, oftalmoloqlarla sıx-sıx görüşsünlər. Gələcəkdə baş verəcək fəsadlar bəzən o səviyyəyə çatır ki, biz onu yəni edəcəyimiz prosedurlar, edəcəyimiz müalicələr effekt vermir və pasientlərə yardımçı ola bilmirik. Mən istəyəcəm ki, proqramımızın bu yerində canlı yayımıza qoşulmaq üçün qaynar xəttimizi qeyd edək. 012-404-8424 bizim proqramımızın qaynar xəttidir. Siz də əgər gözlərinizlə bağlı bu və yaxud digər şikayətləriniz varsa, rahatlıqla qaynar xəttə müraciət edib suallarınızı səsləndirə bilərsiniz və yaxud da canlı yayıma qoşula bilmədiyiniz təqdirdə 099-899-28-24 nömrəsinə əlaqə saxlayıb peşəkar cərrah oftalmoloq Pasiqa xanım Bayramovaya sizə müraciətinizi edib tam belə deyək də yararlana bilərsiniz doktorumuzun sehirli əllərindən sözsüz ki. Günümüzdə hər zaman biz bunu qeyd edirik ki, müasir tibbdə hər şeyə çarə var. Amma vaxtında müdaxilə olunduğu təqdirdə. Bəli, doğrudur. Amma eyni zamanda bunun yanı sıra bütün xəstəliklər sanki ildən keçdikcə gəncləşir. Doğrudur. Bunun yanı sıra eyni zamanda hipertoniya. Doğrudur. Çünki doğrudur. Proqramımızın ilkin cümlələrində mən dedim ki, bugün proqramımızda həm şəkərli diabet, həm hipertoniya. Çünki statistikaya nəzər salsaq, demək olar ki, hər belə deyək də 20-30 yaşını atlamış insanda şəkərli diabet də kifayətlidir, aktualdır. Təzyiq problemi də və təzyiqin də yaratdığı göz xəstəlikləri günümüzdə ən aktual problemlərdən biridir. İstəyərdim təzyiqin hansı ki yüksək təzyiqin yaratdığı, hansı problemlərlə rastlaşa bilər həm yüksək təzyiqin çəkən insanlar? Retinal arteriya və venaları zədələyən ilk xəstəliklər sırasında diabetik problemlər və hipertoniya xəstəliyidir. Hipertoniya zamanı əlbəttə ki biz bunu arterial təzyiqin yüksəlmək olmasını bilirik, tamaşaçılarımıza da bildirək. Arterial təzyiqin yüksəkliyi gözdə nə kimi dəyişikliklər baş verir, gözdə nə kimi fəsadlar yaradır. İlkin etaplarda retinal arteriya və venaların baza konstruktiv dəyişiklikləri olur, damarlarda tonus artır. Bu stadiyada pasientlər bir şikayətlər hiss etməyə bilərlər görmədə. Sadəcə olaraq onlar daha çox göz yorğunluğuna şikayət edirlər. Gözlərdə tez-tez qızarmadan şikayət edirlər. Görmə itkiliyində bir o qədər düşmələr olur. İkinci aşamada, ikinci dönəmdə nə baş verir? Damarlarda sklerotik dəyişikliklər baş verir. Artıq damar intima qışasında olan gyaluron liflərinin azalması hesabına arteriyalar öz tonusunu daraldır, damarlarda da daralma olur, venalarda genişlənmə olur. Bu zaman yaranır arteriovenal şuntlar. Aha, bu şuntlar ilkin görünüşdə biz oftalmoloq kimi göz dibinə baxanda damarların sanki genişlənməsini, bir-birindən çarpazlaşmasını, saluskan buna simptom deyilir, müşahidə edirik. Bu aşamada da bir o qədər şikayətlər olmaya bilər. Üçüncü aşamaya keçəndə damarlar o qədər öz kalibrində dəyişiklik baş vermişdir ki, artıq göz formasında biz damarları müşahidə edirik göz dibinə baxarkən. Pasientə mən öz praktikamdan qeyd edirəm. İlkin sualım, yəni göz dibi müayinədəndə sizdə hipertoniya varmı? Artıq damarlar orada uzun müddət
müddət baş verən hipertaniyanın göstəricisi olur. İzlər olur. Sonraki dönəmlərdə 4-cü aşamaya keçəndə düzdür. Pasientlərə kömək etmək bir daha çətin olur. Görmədə ciddi dəyişikliklər baş verir. Damarları baxanda sanki mis naqli görüntüsünü yaradır. O qədər damarlarda sklerotik dəyişikliklər baş vermiş olur. Bəzən damarın zədələnməsi ilə qan sızma baş verir. Pasientlər görmənin, əlbəttə ki, qan sızmanın miqdarından nahiyəsinin asılı olaraq bəzən total qan sızmalarda ümumiyyətlə görmənin tam qaranlıqlaşmasına kimi gətirib çıxarırlar. Pasient praktikamdan qeyd edirəm, pasientlərin öz şikayətlərindən qeyd edirəm. Yəni bir saat öncə gördüyüm halda doktor indi tamamilə heç nə görmürəm, tamamilə qaranlıqdır. Bu böyük bir miqdarda qan sızmalar olarkən, total qan sızmalar olarkən müşahidə olunur. Əlbəttə ki, hipertaniyası olan insanlar, hipertaniya bütün orqanizm üçün dəyişikliklər, patoloji dəyişikliklər yaradacaq bir şikayətdir. Gözdə də eyni vurğulamaq istəyirəm. Gözdə bir müayinələrindən keçməlidirlər. Damarlardakı dəyişiklikləri ilk vaxtında aşkarlamaq lazımdır. Damar zədələnəndən sonra gemoragik, total gemoragik, retinal gemoragik olandan sonra artıq müdaxilələr daha çox cərrahi istiqamətə yönlənir. Pasientlər özlərinə qarşı diqqətli olsunlar ki, hipertaniyası varsa, kardioloq müalicəsində yanaşı avtoimmun müayinəsini də unutmasınlar. Mütləq. Tiroid vəzinin də hər hansı belə deyək də hipotiroidizm və yaxud da eyni zamanda hipertiroidizm və hipotiroidizm kifayət qədər aktual məsələlərdən biridir ki, mütəmadi olaraq biz endokrin oxlamasından bu haqqda danışırıq. Sözsüz ki, biz orqanizmə ayrıca deyil də dediyiniz kimi bayaq vəhdət şəklində, kompleks şəklində yanaşmalıyıq. Amma sözsüz ki, insanda ruh halının aşağı olması və yaxud da pozitiv əhval ruhiyyədə olması, bəlkə də ilk təmasımızı gözlərlə, göz kontaktı, göz əlaqəsi qurur. Hər şey sanki gözlərdə İnam da, səmimilik də, geri səmimilik də əsas təsdiqləyən orqan kimi gözləri, yəni bu beynimiz belə algılayır, ilk olaraq gözlərə baxırıq. Bəli. Emosiyalarımızın və yaxud da fikirlərin doğruluğu üçün gözə baxırıq, doğrudur. Yəni ümumiyyətlə elə bir insan ola bilər ki, desin mənim daha dəyərli orqanım gözlərim və yaxud da hər hansı saç telim falan, amma mən düşünürəm ki, həqiqətən də və yaxud da hər hansı bir ürəyimdir falan, digər orqanlarım da, amma düşünürəm həqiqətən insanda ilk önəm verilən, həqiqətən də o gözün içindəki işıltılar, hər şey çox önəmlidir. Yəni gözlə bağlı bəlkə də səhərə qədər danışmaq az olar həqiqətən də. Və xəstəlik zamanı da ilk öncə sözümün canı oydu ki, ilk öncə gözlərdə bilinir o. Tiroidlə problemlər də gözlərdə həmin o yorğun sima, gözaltı torbacıqların yaranması. Bəlkə gözaltı torbalıqlar adətən şübhələnir insanlar, yəni tibbi təhsil olmayan insanlar şübhələnirlər ki, yəqin ki, böyrəyində problem var, ya zobunda problem var. Gözaltı şişkinliklər, torbacıqlar zamanı ilk olaraq, yəni nələrdən şübhələnmək və hansı istiqamətə müraciət etmək lazımdır? Doğrudur, Günah xanım. Biz əsas sistemik xəstəliklər üzərində dayanırıq, amma həqiqətən də onu qeyd etmək istəyirəm ki, gözlərdə bir çox, yəni xırda belə saydığımız orqanizmdəki dəyişikliklər gözlərdə öz təzahürü olur. Hətta qurd invaziyasından tutmuş qaraciyər fermentlərinin artıqlığı, yəni gözdə konyunktivanın, skleranın pigmentasiyasından artıq baxanda pasientə deyir, bir qaraciyər analizlərini bunları versəz məsləhət olar. Xolesteriniz yüksəkdir. Yəni bu sualları doğuracaq qədər gözdə dəyişiklik olur. Reumatogen proseslər öz gözdə öz sözünü deyir. Bunların hamısının özünə uyğun dəyişiklikləri var. Vaxtımız çatarsa onlara da toxunarıq. Sualınız tiroid vəzə bağlı oldu. Çox doğru. Doğrudur. Tiroid vəzin funksiyasının hiperfunksiyası və hipofunksiyasına uyğun olaraq gözdə fərqli-fərqli təzahürlər baş verir. Yəni göz ətrafı dəyişikliklər baş verir. Gözaltı torbacıqlara səbəb bəli, tiroid vəzinin hipofunksiyası ola bilər. Qaxanvari vəzin ifraz etdiyi hormonların yetərsizliyi hesabına mübadilə prosesi zəifləyir. Mübadilə prosesi zəifləməsi göz altında ödəmləşməyə səbəb olur. Bir də var göz ətrafında hipertiroidizm dediyimiz qaxanvari vəzin normadan artıq hormonların ifraz etməsi qanda glikoza aminlərin miqdarını artırır. Göz ətrafı yağ toxuması, əzələ toxuması, bağlarında şişkinlik yaradır. Bu ekzaftal. Hər birimizin müşahidəsində olmuş olur. Yəni gözü sanki önə doğru qabarmış insanlarla rast gəlirik ki, illər öncə bu cür göz quruluşuna malik deyildi. Müəyyən səbəblərdən sadaladığımız hipertiroidizm hesabına göz almasının ölçüləri önə doğru qabarmış formada olur. Düzü hər göz almasının önə qabarmasını ekzaftalmı belə deyək, hipertiroidizmdən də əlaqələndirmək olmaz. Burada retroborbal dəyişikliklər, retroborbal törəmələr də səbəb ola bilər. Biz tiroid vəzinin üzərində dayandırılması üçün onu bilməlidir ki, zob dediyimiz bir xəstəlik olan insanlarda göz almasının önə qabarması ekzaftal müşahidə ola bilir. Göz ətrafı əzələ, göz arxasında olan bağ toxumalarının, pi toxumalarının öz həcmini şişkinləşdirməsi hesabına olur və bu gözdə tək görünüş təzahürü kimi deyil.
miyopiyaya səbəb ola bilir, iki görməyə səbəb ola bilir, görmə funksiyonunun pozulmasına səbəb ola bilirlər. Bugünkü gün estetik deyə bildiyimiz göz ətrafı əməliyyatlar, bəli, blefaroplastika əməliyyatlarının əslində 80%-i, yəni tam 100%-i demeyim, 80%-i göz patologiyalarının aradan qaldırılması üçündür. Tiroid vəzidən danışmışkən, egzoftalmdan və gözaltı turbacıqlardan danışmışkən, bunu da istəyirəm vurğulayım. Sırf oftalmoloqlar tərəfindən uyğuna biləcək, yəni biz olaraq elə deyirik. İnanın, ən yaralı yerimizdir. Həqiqətən, məşəsə ən yaralı yerimdir. Çünki mütəmadi şəkildə estetik cərrahlarımız müraciət edirlər. Qeyd edirlər ki, gəlin blefaroplastika, yəni bu göz qapağı əməliyyatından danışaq, blefaroplastika. Blefaroplastika, bəli, bəli. O əməliyyatdan danışaq, hansı ki günümüzdə çox aktual, çox önəm verilən, çox müraciət olunan bir əməliyyatdır. Gəlin, mən qeyd edirəm ki, həmin estetik cərrahlarımıza ki, yəni sizin əgər hər hansı bir oftalmoloji təhsiliniz yoxdursa, bu düzgün deyil. Həqiqətən düzgün deyil. Yəni bu mənim yanaşmamdır, düşünürəm azından. Əslində doğru bir yanaşmadır. Və mən bu estetik işin patoloji bir hissəsinə. İnsan blefaroplastika eləməməlidir, mən düşünürəm bunu azından. Gözlərdə o, siz daha gözəl bilərsiniz də. Gözlərdə o sinirlər, damarlar var. Tamam, bəli, tamamilə doğrudur anatomik quruluşuna görə. Və estetik görünən bir işin əslində patoloji tərəflərini işıqlandırmaq istəyirəm. Yəni ki, bu blefaroplastikaya 80% hallarda patologiya olduğu üçün müraciət edir pasientlərimiz. Olsun tiroid vəzin bu funksiyasına bağlı yaranmış gözaltı torbacıqlar, olsun dermatoşalazis dediyimiz proses nədir? Yaş keçdikcə qapaqlarda olan dəri toxumasında, bağlarda bir gevşəkləmə olur. Yəni, dəri öz tonusunu itirir. İtirdikcə, burada üzərinə əlbəttə ki, pi torbacıqlar əmələ gəlir. Yırtıq kimi dediyimiz, qırıca kimi belə deyə, məşhurdur, insanlar elə tanıyırlar. Pi toxumasının əlavə olması göz qapaqlarının aşağı düşməsinə, gözün qapaqlarda yorğun ifadənin yaranmasına və bu tək estetik tərəfi deyil. Eyni zamanda pasientlər daimi özlərində bir göz yorğunluğu hiss edirlər, bir baş ağrısı şikayətləri olur. Patoloji dəyişikliklər hesabına, eyni zamanda görmə sahəsinin, görmə alanının kiçilməsi olur ki, əlbəttə ki, qapaqlar normalda olmalıdır. Pupilla dediyimiz bəbəkdən 2 milli yuxarıda, korneanın limbus hissəsindən, yəni bunu mən belə deyim, 2 milli aşağıda, normal duruşu orada olmalıdır. Yaş keçdikcə, toxumalarda gevşəkləmə olduqca, qapaq dəri əzələ toxuma öz elastikliyini itirdikcə və üzərinə də yağ depolar əmələ gəldikcə qapaqlarda düşmə olur. Düşmə zamanı qapaq göz sahəsini, göz alanını kiçildir və pasient yetərincə görmə sahəsini əldə etmir. Gözdə yorğunluq, baş ağrısı kimi şikayətlər olur. Bu zaman əvvəl blefaroplastikaya artıq biz estetik yəni tərəfindən paralel patoloji dəyişikliyi olduğu üçün bəli göstərişdir. Dermatoşalazis kimi blefaroşalazis də var. Bu daha gənc xanımlarda olur. Xanımlar da gənc insanlarda olur desə daha düzgündür. Burada qapaqların atak verən ödümləşməsidir. Yəni qapaqlarda ödümlük yaranır və proses bir sürə deyil, bir neçə dəfə təkrarlanır. Sonradan ödüm çəkildikdən sonra dəridə normadan artıq yaş gəncdir, ancaq yaşlı insanlarda olduğu kimi qırışlar yaranır. Bu özü də patoloji bir dəyişiklikdir və blefaroplastika üçün, göz estetiyi üçün gərəkən bir durumdur ki, müdaxiləyə ehtiyac var. Bəzən də qapaqlarda ptoz dediyimiz bir məsələdir. Burada adətən biz blefaroplastika və ptoz əməliyyatları bir yerdə kombinə olmuş formada olur və yaxud da ki, tək ptoz əməliyyatlarına ehtiyac olur. Qapağın aşağı düşməsi, bunu da blefaroplastika, daha doğrusu göz ətrafı torbacıqlarla qarışdırmaq olmaz. Pasientlərimiz üçün deyirəm ki, əlbəttə ki, anlaşılıqlı vəziyyətdə olsun. Anadan gəlmə ola bilir, sonradan hansı bir dəyişikliklər hesabına ola bilir. Bir lateral ola bilir, iki tərəfli ola bilir, bir tərəfli ola bilir. Qapağın normadan aşağı olması. Dediyim ki, qapaq normada olmalıdır. Göz qarasından, pupilladan dediyimiz yerdən 2 milli yuxarıda. Qapağın aşağı düşməsi. Tamamilə ptoz ola bilər. Yəni, əzələnin, levator əzələsinin funksiyasını itirməsi hesabına qapağın tam örtülməsi ola bilər. Hissəvi ola bilər. Ptozda da əlbəttə ki, sözsüz ki, oftalmoloqlar tərəfindən əməliyyatlar icra olunur. Görüntülərimiz ekranlarımızda yayımlanır. Bəli, bəli. İstər bayaq ki, blefaroplastika əməliyyatı, istərsə də hazır ki, danışdığımız yazıdan bağlı. Bu əməliyyatlar da sözsüz ki, oftalmoloqlar tərəfindən həyata keçirilməli. Çünki dediyimiz kimi həssas yanaşılması gərəkən özdür bu da. Günümüzdə çox aktual müraciət olunan əməliyyatlar. Bəli, bəli, bəli. Buradakı xüsusən də levator əməliyyat sırasında ən ehtiyat etdiyimiz levator əzələyə toxunmaqdır. Levator əzələsi dediyimiz kimi qapağı qaldıran bir əzələdir.
əzələdir, funksiyasını bərpa edən bir əzələdir. Levatorun çaçmamazlığı, yəni bir neçə səbəbdən ola bilər levatorun, ya genetik səbəblər ki, anadan gəlmə, qapaqda putoz var, qapaq düşübdür, onu da qeyd etdik, hissəvi düşüş ola bilər, tamamilə düşüş ola bilər, o zaman sırf əzəliyə toxunuş olur. Başqa səbəblər də ola bilər, mexaniki səbəb ola bilər, aponevrotik səbəb ola bilər, neyrogen səbəb olur ki, əzələni qidalandıran sinirlərin zəifləməsi hesabına adətən bu cür putozda sonradan qazanılmış olur və belə hallardan biz birbaşa əməliyyata tələsmirik. İlk 6 ay müddətində ilk olaraq müalicə taktikasını seçirik. Əgər ki, dediyim kimi, putozun səbəbi neyrogen səbəbdirsə, əzələnin tam funksiyasını ölçdükdən sonra, gücünü ölçdükdən sonra, 6 ay ərzində əldə edəcəyimiz nəticələrə baxdıqdan sonra, o zaman əməliyyat üçün göstərişlər olur və o zaman əməliyyat qərarı verilir. Günümüzdə kifayət qədər pasient qəbulunda olursunuz və sözsüz ki, gün ərzində bəlkə də X qədər bir pasient qəbul edirsiniz. Sözsüz ki, düşünürəm ki, illər öncəsindən nəzərən indiki pasient qəbul daha çoxdur, çünki get-gedə artması davam edir. Bəlkə də bu pandemiya dövründə hər şey onlayn həyata keçdiyi, telefonlardan istifadə daha çoxaldı, planşetlərdən istifadə daha çoxaldı deyə daha da görməmizdə problemlər özünü ön plana çəkmiş oldu. Mən istəyirəm günümüzdə ən çox müraciət olunan problemlərdən danışaq, hansı ki, ən aktual və eyni zamanda ən yayğın göz xəstəlikləri hansılardır günümüzdə? Bugünkü çünki katarakta ilə bağlı suallar gəlir. İstəyərdim elə ilk olaraq giriş verək və daha sonra izləyəcəyimizin suallarını cavablandırırıq. Günümüzün aktual suallarından başlasaq, bugünkü gün pandemiya vəziyyətində davam etdiyini nəzərə alsaq, doğrusu deyim ki, gün ərzində ən çox rastlaşdığımız viral konyuktiv şikayətlərinə müraciət edən pasientlərdir. Bəzən pasientlərin özləri belə öz səhhətlərindən məlumatsız olan ilk göz şikayətlərinə müraciət edilir, dəfələrlə olub, onlara analiz, belə deyək də, COVID yaxma, PCR testini verməsi məsləhət görmüşük və pozitiv olaraq təsdiqlənir və yaxud da ki, keçirilmiş COVID-dən sonra ağırlaşma kimi gözlərində viral konyuktivit baş verir. Bugünkü gün viral konyuktivit doğrusu deyim ki, daha aktualdır. Çünki digər problemlər aktual idi onsuz da əvvəldən çəp gözlüyü olsun, katarakta olsun, eksimer eynədən qurtulma problemləri olsun. Fərqliliyi mən daha çox burada görürəm. Pasientlərdə ilk olaraq gözlərdə kəskin qızarma, batma şikayətləri, daha çox onlarda hansısa bir yad cisim düşdüyünü hiss edirlər. Yəni, o cür düşünürlər ki, gözümüzdə bir yad cisim var, batma şikayəti, aşırı sulanma, həddən artıq yaşarma, bu kimi şikayətlərlə müraciət edirlər. Aktual problemlər katarakta hər zaman aktualdır, günümüzdə də aktualdır. Katarakta daha çox biz yaşlı insanların xəstəliyi kimi qəbul edirik, ancaq yuvenil kataraktalar da var, konjentinal kataraktalar da var. Yəni, yeni doğulanların kataraktası konjentinal, gənc insanların kataraktası yuvenil kataraktalardır. Kataraktlar nədir? Bilurun zaman keçdikcə öz şəffaflığını itirməsi, bilur bilirik ki, optik mühitdə, yəni bizim gözümüzün optik bir zonasıdır. Görməmizin aktivliyində iştirak edən əsas bir mərcəkdir, bilurdur. Bilur öz şəffaflığını itirdikcə pasientlərdə bu kimi şikayətlər yaranır, bulanlıq görmə, pərdəli görmə, tor görürəm, ən çox səsləndirici suallar budur. Bugünkü günümüzdə katarakta əməliyyatları da böyük bir inkişaf vardır. Həm linzalar, istifadə olunacaq linzalar olsun, həm əməliyyatın öz texnologiyası olsun. Hal-hazırda fakoemisifikasiya metodundan katarakt əməliyyatları icra olunur. Ən yüksək texnologiyalar bugünkü gün texnologiyaların işləyən aparaturalar bugünkü gün ölkəmizdə var, kifayət qədərdir. Göz içi linzalar gündən günə təkmilləşir. Bu bizim üçün sevindirici bir haldır. Pasientlərə seçənəklər saat limitləri var idisə, artıq saat limitləri də yoxdur. Bəli. Linzlər klassik linzlər, yəni bildiyimiz uzaq görməni təmin edən və hal-hazırda ağıllı linzlər kimi belə deyək, məşhurlaşan multifokal linzlər var ki, həm orta, yaxın, uzaq məsafəni görməmizi təmin edir. Eynəksiz pasient uzun müddət uzaq və yaxında görmə avantajı verir. Bunların üstünlüyü budur. Və linzlər təkmilləşdikcə, yəni gözün içərisində implantasiya etdiyimiz linzalar süni bilurlar belə deyək. Bizim də pasientlər üçün seçənəklərimiz çoxalır, təkliflərimiz çoxalır. Əlbəttə ki, göz dibi dəyərləndirərək, gözün öz sağlamlığı dəyərləndirərək və pasientimizin fikrini nəzərə alaraq linza seçimləri edirik. Əlbəttə. Mən istəyəcəm həmin o izləyicimiz xəttə səgər, aha, səbr çatmır, problem deyil, dəyərli izləyəcəyimiz. Mən istəyirəm ki, suallarımız dəhşət çoxdur və vaxtımız məhdud olduğuna görə bütün zəngləri qoşa bilmirik. Odur ki, sizə çox gözəl bir avantaj sərgiləyəcəyik ki, 099-899-28-24 nömrəsinə əlaqə saxlayıb, birbaşa Pakizə xanımın özünə əlaqə saxlayın, zəhmət olmasa. Çəp gözlüklə bağlı sual verir. Aha, 8 yaşı var.
Oğlunun 8 yaşı var və çəp gözlük, bir gözündə çəpliyi var. Ümumiyyətlə, çəp gözlük də uşaqlar arasında çox yayğın problemlərdən biridir. Doğru. Çəp gözlüyün istənilən səviyyədə olması, istənilən belə deyək, mərhələdə olmasından asılı olaraq əməliyyata tabidirmi? Çəp gözlük problemində əməliyyatlı və ya müalicə taktikasını seçmək üçün rutin bir müayinə lazımdır ilk öncə. Yəni, elə olar ki, əməliyyat olmasın, hə? Bəli. Bir çox hallarda biz pasiyentdə əməliyyat deyil, eynəklə davam etməsini, görmə korreksiyasını artırmaqla çəp gözlüyün bucağının azalmasını yəni, müşahidə edirik, məsləhət görürük və doğru gözəl nəticələr əldə edirik. Akkomodasyon çəpliklər deyilir buna. İlk öncə pasiyent müayinə olunur. Bir 8 yaşında uşaqdırsa müayinə olunmalıdır. Gözündə zəiflik var mı? Varsa hansı növüdür? Gözündə qarışıq astigmatizmi var, hipermetropiya mı var və yaxud da miyopiya mı var? Yəni, ola bilər ki, gözündə çəplik var və zəiflik var. Sadəcə olaraq çəpliklə bir zəifliyin əlaqəsi yoxdur. Bu da ola bilər. Hər zəiflik olan pasiyent və çəplik olan pasiyent sırf müalicə ilə sağalacaq deyə bir anlayışı. Çox individualdır, çox nüanslar var, onlara diqqət etmək lazımdır. Belə deyək, qarışıq astigmatizmi, hipermetropiyası olan uşaqlarda xüsusən bu proses bir gözdə olursa, gözündə refraksiyon bir gözündə qüsur varsa, digər göz adətən 90% hallarda ambliyopiyaya meyilli olur, yəni tənbəlləşməyə meyilli olur. Tənbəl olan göz müalicə olunmur, eynək istifadə olunmursa və yaxud da ümumiyyətlə valideyn heç xəbərsizdir ki, uşağın bir gözü zəifdir, digər gözü onu kompensasiya etdiyi üçün, uşaqlar da əlbəttə buna diqqət etmədiyi üçün, hətta böyük insanlarda da olur. Digər gözü zəifliyi bilinmir. Və belə olan halda tənbəlləşən göz gündən-günə tənbəlləşir və sonunda çəpliyə gətirib çıxara bilir. Bu hallarda biz ilk öncə, yəni gözdə bir refraksiyon qüsuru varsa, gözdə ambliyopiya varsa və eyni zamanda çəplik varsa, bu hallarda biz ilk öncə refraksiyon qüsuru korreksiya edirik eynəklə. Ambliyopiyanı uzun müddət tələb edir sözsüz ki, tənbəlliyi korreksiya etməyə çalışırıq, uzun müddətli bağlama testləri, bioptik müalicələrlə. Görmək itiliyi istədiyimiz səviyyə çatan zaman bir çox hallarda müsbət nəticələrimiz olur, çəplik bucağı da azalır. Əgər görmə itiliyi yüksək səviyyə çatmışdırsa, yəni pasiyentin müayinədən öncə, bütün proseslərdən öncə görməsi sol gözdə 20% idi. Aparılan müalicələrlə biz bunu 80%-ə, 100%-ə qaldırdıq. Çox gözəl, eynəklə söhbət gedir əlbəttə ki. Amma çəplik bucağında azalma çox kiçikdir və yaxud da ki, tamamilə yoxdur. Belə olan hallarda müalicədən sonra artıq əməliyyat qərarı verilir. Bir çox hallarda isə dediyim kimi, gözdəki tənbəliyi aradan qaldırandan sonra eynəklə görməsini biz düzəldib, 80 daha üstündə artırdığımız zaman çəplik bucağı da tamamilə düzəlir. Yəni, eynək taxdığı zaman uşaqda həm görmə artır, həm də ki, çəplik bucağı düzəlir. Elə olan hallarda əməliyyata ehtiyac qalmır. Bəzən isə müayinə edirik ümumiyyətlə, nə ambliyopiya, nə refraksiyon bir qüsur yoxdur. Daimi göz çəpdir. Ekzotropiya da ola bilər, ezotropiya da ola, yəni gözün içəri buruna doğru çəpləşməsi, bayra doğru çəpləşməsi. Belə olan hallarda bir mənalı əməliyyat göstərilişdir. Zamanlama nə qədər tez olarsa bir o qədər məsləhətdir. Çünki uşaqlarda göz orqanı inkişaf edir, binokulyar görmə, görmə dərinliyi istəyir, görmə kimi funksiyalar inkişaf edir. Olur əgər əməliyyat gec olarsa, gözdə binokulyar görmə istəyir, görmə pozulur və gələcəkdə iki görmə kimi şikayətlər yarana bilir. Ümumiyyətlə, hər hansı bir xəstəliyin belə deyək, düçar olmamışdan öncəsində hər hansı profilaktik tədbirlər görülməlidir. Bunu hər zaman qeyd edirik biz. Və ekran qarşısında bizi izləyən izləyəcəyimiz, bizim özümüzə hansı tövsiyələriniz var ki, bizim sağlam gözlərimizin hər zaman sağlam olması üçün hansı tədbirlər, yəni yeməyimizə nələrə diqqət etməliyik və yaxud ümumilikdə nələrə diqqət etməliyik ki, göz problemimiz olmasın. Doğrudur. Statistik olaraq çox təəssüflər olsun ki, eynək istifadəsi, refraksiyon qüsurlar günümüzdə artmaq üzrədir. Bunu tam təsdiqlənmiş bir elmi sübutu yoxdur. Sadəcə öz müşahidəmlə qeyd etmək istəyərdim ki, əlbəttə gözləri çox elektron vasitələrin istifadəsindən, kompüter planşetlərin istifadəsindən yormamaq lazımdır. Bir neçə saatdan bir mütəmadi iş rejimində olsun, tələbələr üçün, şagirdlər üçün olsun, dərs rejimində olsun, fasilə verərək göz idmanları etməmiz lazımdır. Əlbəttə qida rasionu çox önəmlidir. Qida rasionu göz qidalanması üçün önəmlidir. Dediyim kimi, sistemi xəstəliyi olan insanlar, biz danışdıq bir neçə xəstəliyi haqqında, diabetik problemi, hipertaniyası, tiroid vəzə bağlı, hətta vitamin D əksikliyi belə gözdə böyük bir problemlərə, quru göz zəifləməsinə, son elmi araşdırmalarda o təsdiqləndə ki, miyopiyanın artmasına səbəb ola bilir. Qarmalar problemi olan insanlar, sistemik xəstəliyi olan insanlar, reumatogen proseslər xüsusən də, bunlar hamısı göz müayinəsini gərəkdirən vəziyyətlərdir, göz avtomoloq kontrolunda olsunlar.
inkişaf edən oftalmologiyanın belə deyək, razılarının dəyərlənişindən. Şəkər olaraq müraciət etmək lazımdır, Paxta xanım. Həqiqətən bu hər zaman bizim belə deyək, bağıra-bağıra, çağıra-çağıra dediyimiz olurdu ki, peşəkarlara müraciət etmək lazımdır və biz Günarla Günorta komandası olaraq illərdir tanıdığımız, həqiqətən də etimad göstərdiyimiz insanların qızdan dəli zamanlarından yadımda ki, 2 ay 3 ay öncəsindən mən sizə yazırdım ki, proqramımıza gəlin. Gəlin çünki həqiqətən əslində mən də özüm də səbirsizliklə gözləyirəm sizin proqramınızda iştirakınızı, biraz işinizlə bağlı. İşləri çox önəmlidir həqiqətən. Bəli, çox xoşdur. Yəni çox gözəl aurası var proqramımızda, baxıb dəyərlidir. Mən də məmnun oldum aldığım dəvətə görə. Qızdan dəli zamanınızdan ayırdığınız üçün sizə təşəkkür edirəm. Həqiqətən də bu və yaxud da digər sahələrdə hər birimizin maariflənmə ehtiyacımız, çünki hər birimizin tibbi təhsil olacaq deyə bir şey yoxdur, amma hər birimizin tibbi problemləri olur, olacaq və var həqiqətən də. Odur ki, sizə təşəkkür edirəm dəyərli Paxta xanım, dəyərli izləyəcəyimiz. Əgər gözlərinizdə problem varsa, düşünmədən birbaş olaraq bizim cərrah oftalmologumuz Paxta xanım Bayramovaya müraciət edin 099 899 28 24 nömrəsindən əlaqə saxlayın. Əgər proqramımızın sonlarına doğru izlədinizsə, YouTube kanalımıza yükləniləcək bir neçə dəqiqədən sonra, yəni Paxta xanımın sosial şəbəkəsindən də daxil olub izləyə bilərsiniz və yaxud YouTube kanalımızdan verilişimizi izləyə bilərsiniz. Kiçik bir fasiləmiz olacaq. Fasiləmizdən daha sonra isə qaldığımız yerdən davam edəcəyik. Sonra qaldığımız yerdən davam edirik dəyərli izləyəcəyimiz və artıq günlər danoslardan gördünüz. Az öncə isə təqdimat çarxına izlədiyiniz qədər ilə bugün biz gözəl görməkdən danışırıq. Sözsüz ki, gözəl görmək deyilən zaman ağla gələn mən düşünürəm ki, ilk olaraq rəssamlar gəlir. Çünki həqiqətən də rəssamlar hər bir şeyə adi belə deyək, sıravi insanlardan bir daha üst, daha ön, daha başqa cür fərqli baxırlar ki, dəyərli incəsənət eşqinə yanıb tutan izləyəcəyimiz sizi bu dəfə ekran qarşısında daha yaxın əyləşməyinizi xahiş edirik. Çünki rəssam Tərənə xanım Seyid təsvir incəsənətin ən qədim növlərindən olan rəssamlıqdan, Malbet üzərində yaratdığı əsərlərdən, şölələnən çarallardan və eyni zamanda öz fərdi vernisaj çərçivəsində rəssamların hadisələrə fərqli baxış bucaqlarından bizlərə öz sirlərini bölüşəcək. Öz əsərləri də bizim studiyamızda da siz də izləmədə qalın. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Özünüzlə birlikdə studiyamızı sizin öz əl işlərinizlə bəzədi həqiqətən də. Maşallah bir-birindən gözəl. Hansı ki burada düzdür mən məktəb dönəmlərində bilirdim ki, hər kəsin ümumiyyətlə o bir ara necə deyim, rəsmə marağı olur. Bəli. Amma peşəkar rəssam kimi formalaşmaq hər kəsə qismət olmur. Bəli, bəli. Bəs Tərənə xanımın belə deyə, rəssamlığa eşqi məhəbbəti hardan başladı? Mən deyərdim ki, bütün rəssamlar yəqin ki, bu sualın cavabına belə cavab verər. Özünü biləndən, yəni insan özünü biləndən, artıq dərk edəndən, əgər daxilində rəssamlıq varsa, o mütləq üzə çıxır və artıq görürsən ki, sən rəssamlıqdan uzaqlaşa bilmirsən. Və mən eyni zamanda deyərdim ki, mən eyni zamanda hüquqşünasam, Bakı Dövlət Universitetini bitirmişəm, Beynəlxalq Hüquq Fakültəsini. Lakin mən hüquqla məşğul olmadım, yəni özümü tapa bilmədim bu Bəlkə işdə. Bəlkə də ailənin istəyi üzərinə o ixtisası seçdiniz? Bəli, bəli, ailənin istəyi üzərinə. Bəlkə də bilirsiniz, gənc dönəmlərdə insan özünü tam dərk edə bilmir, tapa bilmir bəlkə də. Daha irəliləyən yaşlarda isə artıq insan özünü nə istədiyini bilir, daha qərarlı olur. Mən də düşünürəm ki, əsas istəmək, istəkdir. Yəni ki, həyatdan nə istədiyini bilməkdir. Və mən də düşünürdüm ki, mən nə vaxtsa mütləq peşəkar rəssam olmağa qərar vermişdim. Və deyərdim ki, Allahın qisməti də var. Mən qismətə çox inanıram. Demək ki, bu olacaqmış. Mənim arzularım var idi, bəli. Ancaq qismət də var. Çalışmaq da. Çox mükəmməl də alındı mən düşünürəm. Çünki əl işlərinizi izləyən və yaxud da studiyamızda görən hər bir kəs bu haqda düşünür. Mən sizi hər hansısa bir belə deyədə digər bir müəssisədə, digər bir tədbirlərdə və yaxud da yolda gedərkən görsədim, mən sizin həqiqətən də yaradıcı insan olduğunuzu bilərdim. Yəni tanımasam belə sizi. Çünki gözlərinizdə o qədər dərin belə baxışlar, dərinliyi var. Yəni hər halınızdan bilir ki, incəsənət adamısınız. Uzun sözün qısası. Və onu da nəzərə almaq lazımdır ki, istər şeirdə, istər poeziyada, istər
istər rəssamlıqda, istərsə incəsənətin digər qollarında, musiqi belə insanda müəyyən bir necə deyim, ilham mənbəyi lazımdır onun üçün. İlham mənbəyi gəlir və alır əlinə fırçasını, gecə saat 3-də olsa, 5-də olsa çəkir o əsərini. Sizdə hər hansı bir ilham mənbəyi var düşünürəm. Kimdir, əgər sir deyilsə, kimdir və yaxud da nədir sizin ilham mənbəyiniz? Kimdir deməzdim, ümumiyyətlə Allahın yaratdığı bütün təbiət, gözəlliklər, hər bir şey, yəni ki, ətrafımızda olan bütün hadisələr, belə deyərəm. Ancaq mən rəssam kimi ən çox ilham aldığım, belə deyərəm, qadın obrazlarıdır. Mən ümumiyyətlə qadın obrazlarını işləməyi çox sevirəm. Bu, gözəlliklə bağlı deyil. Yəni, gözəl də ola bilər, orta gözəllikdə bir xanım da ola bilər, hətta xoşa gəlməyən bir sima da ola bilər. Lakin rəssamın ona necə baxmağı önəmlidir. Yəni, rəssam onu necə görür, xarakterik bir obrazdırsa, o rəssamı ruhlandırır. Mən də deyərdim ki, mən ən çox ruhlandıran qadın obrazlarıdır və düşünürəm ki, bütün işlərin içində peyzaj olsun, natürmort olsun, başqa mövzular olsun, harada ki bir qadın obrazı var, yəni rəssam ona müraciət edib, o iş çox maraqlı olur və baxılır deyə düşünürəm. Daha çox zövq alırsınız qadınları çəkmək. Bəli, bəli, daha çox. Ümumiyyətlə, qadınları o şurada deyir ki, kəşf eləmək ömürlərini xərcləyir insanlar. Siz bəs rəssam olaraq xanımları, bir xanım olaraq xanımları kəşf eləyə bilirsinizmə? Mən xanımları daha çox yaxşı başa düşürəm, kişilərdən fərqli olaraq. Çünki mən özüm də bir xanımam. Xanımlar çox şey istəmirlər. Xanımları kəşf eləmək və... Bir şey necədir? Yəni, o hansısa bir qadın obrazını işlədikcə onun xarakterini daha çox oxumaq olur. Sizcə xarakteri onun üzünü ortaya çıxardırmı? Yəni, o simasında onun xarakteri bilinirmi? Bəli. Yəni ki, elə insanlar var ki, xarakterlərini gizlədirlər, yəni hiss etmək olmur, daha çox təbəssümlə. Elə insanlar var, amma sərt xarakterli qadınlar, belə deyək. Onların xarakterini daha tez tutmaq olur və kətana köçürdəndə də daha tez yaranır, alınır onun portreti, belə deyə. Sizə görə peşəkar rəssamda xarakterik xüsusiyyətlər hansılardır? Yəni, üç sıralamaya bölsək, hansı üç əsas xarakter olmalıdır peşəkar rəssamda? Xarakter olmalıdır. Çətin sağlıqlar. Çətin deməzdim. Sadəcə olaraq bu individualdır. Hər rəssamın özünün dəsti xətti olduğu kimi düşüncələri də fərqlidir. Bəli. Yəni ki, peşəkar rəssam deyəndə biraz individualdır bu məsələ. Yəni, hər kəsin öz baxış bucağı var. İstəyir qadın obrazları olsun, istəyir təbiət olsun. Yəni, rəssam var ki, hansısa bir təbiəti görür, hər kəs onu görür. Məsələn, ağacı yaşıl görür. Məsələn, dəniz səmanı mavi görür, dənizi göy görür, ancaq rəssam onu başqa cür qələmə alır və bu da onun peşəkarlığından irəli gəlir. Baxır. Fərqli baxır. Adi insanlardan fərqli baxır. Bəli, fərqli baxır. Yəni, bu individualdır ona görə. Sizin studiyamızda gördüyünüz əsərlərinizdən əslində narlarımız necə idi? Natura sayılırdı yoxsa? Narlarımız natrimot. Natrimot sayılırdı. Mənzərələrimiz də var ki, burada Bakının mənzərəsi var. Mən istəyəcəm bizim narlarımızı biraz aşağıda qoyum ki, mənim... Bəli, bu narları mən sizə hədiyə olaraq gətirmişəm, Gülnar xanım. Sizin adınızda da nar var, Gülnar. Əslində, Gülnar nar bir yerdə olsaydı, bir maraqlı bir kompozisiya olsa daha maraqlı olardı. Çox gözəldir, əliniz qolunuz var olsa, çox gözəldir həqiqətən. Baxan kimi aşıq oldum. Mən istəyərdim ki, bizim Bakımızın mənzərəsi həqiqətən çox gözəldir. Mən düşünürəm ki, hər bir kəs istəyər ki, evində bu cür rəsm əsəri olsun həqiqətən də. Bakında sanki axşam çağı... Bəli, axşam çağı. Bəli, hiss elə bilirsinizsə, deməli, düzgün bir işdir. Bəli, axşam çağıdır. 2022-ci ili bizim Ali Baş Komandanımız Şuşa ili kimi qeyd elədi. Mən çox istəyərdim ki, sizin Şuşa ilə bağlı hər hansı bir hədəfləriniz, planlarınız, məqsədləriniz varmı? Oy, Şuşa bizim azərbaycanlıların hər birinin... Ən həssas nöqtəsidir və mən düşünürəm ki, mən də rəssam olaraq uzun illər işğalda qalmış torpaqlarımıza aid nəsə etmək istəyərəm. Rəssam kimi mən çox arzu edərəm ki, bizim torpaqlarımız işğaldan artıq azad olub, şükürlər olsun Allaha.
Mən rəssam kimi öz etüdnikimdən Şuşamızın, Qarabağımızın ümumiyyətlə gözəl təbiətində istəyərəm ki, gözəlliklər etüdlar edim. Yəni ki, artıq minalardan təmizlənəndən sonra rahat və istədiyimiz kimi öz maşınımızla getmək, haradasa etüdniki açmaq, gözəllikləri kətana köçürtmək, etüdlar etmək istəyirəm. Bu da mənim arzumdur, inşallah. Düşünürəm ki, arzunuz varsa, sözsüz ki, potensial da varsa, istək də varsa, bircə addım da səbir eləməliyik və tam kəndarındayıq həmin arzunun gerçəkləşməsini. İnşallah ki, də gerçəkləşəcək, mən bundan tam əminəm. Mən proqramın elə ilkin dəqiqələrində qeyd elədim ki, rəssamlar hər bir şeyə fərqli yanaşırlar. Düzdürmü? Bəli. Bunu bir rəssam olaraq sizin deviziniz olaraq görsək, bu devizin açılış formasını hansı formada verərdiniz? Yəni, fərqli formada görür nə deməkdir? Fərqli formada görür nə deməkdir? Yəni ki, bilirsiniz, biz rəssamlarda bir dənə söz var. Məsələn, biz baxanda hansısa bir işi divara asanda deyirik ki, mən onu orada görmürəm, məsələn. Bu, baxmaq mənasını görmək deyil. Yəni ki, bunu hiss etmirəm, mən bu divara yaraşdırmıram demək. Yəni, belə görmürəm o mənada. Yəni, rəssam hər, belə deyim, fərqli görür, necə görür. Məsələn, dediyim kimi, bayaqki kimi bir qadın obrazlarından danışdıq. Hansısa bir qadın, məsələn, obrazı gözəl siması olmaya bilər, ancaq xarakterik və mənalı bir siması ola bilər. O rəssamı ruhlandırır və rəssam onu fərqli görür. Yəni, hər kəs onu bəyənməyə bilər. Misal üçün, və yaxud hansısa bir xarabalıqdır deyək, mən Qarabağın, əslində mən Qarabağdan danışdıq, Qarabağa aid bir foto görmüşdüm internetdə və o fotonu başladım kətana köçürtməyə, yəni ki, öz dəsti xəttimlə. Məsələn, başqa bir insan ona baxsa, məsələn, deyərdi ki, daha rəngli bir iş elə. O xarabalıq idi artıq, səhv etmirəmsə Ağdam idi, səhv etmirəmsə yox Ağdam idi. O məcid olan hissəsi, gözəl amma bir fotoydu da. Belə deyim ki, sizə xarabalıq olsa da orada rəng çalarları və o xarabalığın özünün bir xarakteri var idi, bir şey deyirdi bizə, yəni bir rəssamlara. Bəlkə də biraz qeyri-adi danışıram, bəlkə də, amma bəli, yəni fərqli görmək bu deməkdir. Yəni ki, rəssam kimi sən onu görürsən, hiss edirsən, qəlbi və yaxın hiss edirsən və mən onu etdim, siz gələndə də mən onu bitirməmişdim, sizin əməkdaşlar, biz Mehmet xanaya gələndə və davam edirdim, inşallah onu bitirim. Yəni ki, demək istəyirəm ki, yəni rəssam hər bir çirkinlikdən, xarabalıqdan da fərqli görə bilər, yəni oradan bir gözəllik görə bilər, fərqli görmək əslində bu deməkdir. Rənglərin, ümumiyyətlə, biz çox vaxt psixologlarımızla danışan zaman, rənglərin də insan orqanizminə, insan şuuruna, müəyyən psixologiyasına, eyni zamanda müəyyən qədər, deməzdim, müəyyən qədər tam olaraq təsiri var. Mən özüm dünən bizim anonsumuzu paylaşdığımız zaman çox maraqlı oldu ki, görəksən bugün Tərana xanım hansı rəngdə libas qeynəcək, hansı rəngdə olacaq. Bugün çox maraqlıdır ki, ax, mavi, hansı ki sonsuzluq göstərir və qırmızı dodaq boyası, hansı ki iddianı göstərir. Mən istəyərdim ki, çox belə həqiqətən qarışıq və çox dərin bir xanımsız. Bayaq qeyd elədim ki, bir xanım olaraq mən bunu sizə etiraf eləyəcəm, eləyirəm də hətta. Ümumiyyətlə, Tərana xanım dünyanı hansı rəngdə görür? Dünyanı mən əslində görür deyəndə, mən görmək istəyərdim, deyərdim, al-alvan rəngdə. Yəni, mən dünyanı bir rəssam kimi, bir insan kimi deyərəm, müharibəsiz, uşaqların ağlamadığı bir rəngli bir dünya görmək istəyərəm. Ümumiyyətlə, dünyamız da oradan rənglidir, çox rənglidir, ancaq bəzən yaşadığımız hadisələr, eşitdiyimiz hadisələr bir az bizi kədərləndirir. Ancaq ümumiyyətlə, rəssam, yəni ki, görmək istəyərəm. Çox rəngli al-əlvan görmək istəyərəm dünyanın bütün çalarlarını. Və düşünürəm ki, xoşbəxtliyin rəmzidir. Yəni ki, onu o cür istək görmək, o deməkdir ki, xoşbəxtlik olsun dünyada. Sözsüz. Ümumiyyətlə, sizin hər hansısa bir iştirak etdiyiniz tədbirlər,
sizə hər hansı bir sertifikatların, nominasiyaların, düzdür, sizin bunlara heç bir ehtiyacınız yoxdur yeri gələndə. Amma o sanki insanı daha da motivasiya edir, düzdürmü? Etdiyiniz işlərin kimlərsə tərəfindən dəyərləndirilməsi. Onsuz da sizin elə bir işləriniz var ki, onlar düşünürəm ki, maddi olaraq hər hansı bir rəqəm, dəyər yoxdur da onda, izah elə bilirəm, nə demək istəyirəm. Yəni, dəyər həqiqətən də biçilməz. Çünki siz buna bütün qəlbinizi, bütün enerjinizi qoymuşsunuz. Dəyərsizdir, mən düşünürəm ki, yəni sonsuzluq bir dəyəri var onun. Amma insanı hər hansısa bir xoş söz deyilməsi, iştirak etdiyiniz tədbirlərdə sizə verilən nominasiyalar. İstəyərdim bunlar haqqında da danışasınız. Sizi daha da motivasiya eləyirmi? Sizi daha da ruhlandırırmı? Əlbəttə. Ümumiyyətlə, tək rəssamlar yox, bütün sənət adamlarının bu motivasiya ehtiyacı var. İstəyir aktyorlar olsun, istəyir musiqiçilər olsun. Yəni, incə sənət elə bir sahədir ki, insan ona zəhmətini, daxili aləmini, ruhunu qoyur və onu publikaya çıxardır. Və publikaya çıxartdığın zaman bu, əgər bəyənilirsə, kimlərsə tərəfindən qiymətləndirilirsə, bu nə gözəl həm rəssama olsun, ümumiyyətlə, incə sənət adamlarına olsun. Bu, çox gözəl bir ruh yüksəkliyi yaradır və işləməyə daha çox emalatxanaya girmək, işləmək daha çox insan can atır. Əlbəttə. Ümumiyyətlə, bu yaşınıza qədər elə bir əsəriniz, elə bir rəsm əsəriniz olubmu ki, onu milyonlar da versələr heç vaxt satmazsınız? Ümumiyyətlə, Gülnar xanım, mən belə bir söz demək istəyirəm. Mən ümumiyyətlə, heç bir işimi, yəni sırf satış üçün nəzərdə tutmuram, etmirəm. Yəni ki, mən sadəcə edirəm bunu, özüm üçün edirəm. Amma həvəskər insanlar var, arzulur ki, bu əsərlər mənim evimdə olsun. Bəli, yəni ki, bilirsiniz necədir, belə bir əsərlər yəqin ki, bütün rəssamlarda var, satmaq istəmədiyi əsərləri var, özü üçün saxladığı, öz əməlatxanası üçün. Mənə çox maraqlıdır. Özünün bir... Əgər sir deyilsə. Yəni ki, ailə portretləri ola bilər, ailəvi tablo şəkil əsərlər ola bilər, uşaqların, məsələn, belə bir şeylər ola bilər. Hansısa bir mənən sənə yaxın bir səhnə ola bilər, məsələn, yaşadığım bir mövzu, həyatda olan bir, yaşadığım bir moment, onu sən hiss edərək kət, onu satmaya bilərsən. Məsələn, o sənin üçün əzizdir. Onu bəlkə başqa insan başa düşməyəcək. Onun üçün maraqsızdır, adi bir iş kimi gələcək. Amma rəssam özü onu bilir. Yəni, düşünürəm ki, belə bir əsərlər olanda rəssam onu heç bir maddiyyətə satmaq istəməyəcək. Bəlkə də növbəti sualım bir anaya, belə deyək, 3-5 övladı olan bir anaya hansı övladımı daha çox istəyirsən, sualı kimi səsləndirilə bilər, eşidə bilər. Amma bu sualı mütləq səsləndirmək istəyirəm. Elə bir əsəriniz olubmu ki, onu daha çox sevmişsiniz? Çünki bilirəm ki, əsərləriniz sizin övladlarınız kimidir. Bəli, mən onu demək istəyirdim, siz qeyd etdiniz. Ümumiyyətlə, rəssamlar, biz bir işə başlayanda bilmirik, yəni mən ən azından belə bir rəssamam. Yəni mən beynimdə onu tam düşünüb, görüb, rəssamların belə bir sözü var, görürəm. Mən bu işi görürəmsə edirəm, görmürəmsə etmirəm. Mən də elə deyil, yəni mən başlayıram, sadəcə rənglərlə oynamağa başlayıram və sonradan o nə göstərəcək özü bilər. Yəni ki, ümumiyyətlə, bütün işlər mənim, siz dediyiniz kimi, evladım kimidir, mən onları ayrım etmirəm. Bir də ki, bu zövq məsələsidir. İnsanlar var ki, məsələn, daha yaşlı nəsil, daha klassik əsərlərə, orientalist stildə əsərlərə daha çox önəm verir. Daha gənc nəsil, daha çox abstrakt, avantqard əsərlərə daha çox üstünlük verir. Yəni ki, belə deyim, individualdır belə. Ancaq mənim üçün onların heç bir fərqi yoxdur. Yəni, mən əməyim, zəhmətim və sevgim varsa o işim, işdə... Bəli, enerjim. Yəni ki, fərq etmir, yəni mənim üçün hamısı eynidir. Sözsüz, bəs daha çox işləməkdən zövq aldığınız tematika hansı ki, dediyimiz ki, natürmort, mənzərə, insanların vizual görünüşlərini əks etdirməyiniz, daha çox hansı tematikada işləmək isə zövq verir? Ən çox qadın obrazlarımı mən xoşlayıram. Qadın obrazlarını portret olsun, fərqli bir... rakusda olan bir qadın obrazı. Yəni ki, ümumiyyətlə, qadın obrazları mənə daha çox zövq verir onu işləyəndə. Sevirəm. İstəyir canlıdan, naturadan, istəyir fotodan və yaxud hansısa bir sima ola bilər. Onu mən dəyişdirirəm. Özümə uyğun qeymin dəyişirəm, saçın dəyişirəm. Məsələn, sima xoşuma gəlir.
Yəni ki, ən çox qadın obrazları. Ümumiyyətlə, rəssamların belə bir sözü var, rəng üstünə rəng qoymaq. Mən rəngkaram, rəngkar rəssamam, rəngkarlıq fakültəsini bitirmişəm. Ümumiyyətlə, rənglərlə oynamaq, yəni ki, ümumiyyətlə, rəssama zövq verir. Rəng üstə rəng qoymaq. Yəni ki, nə olacaq, yenə də deyirəm, başlayanda bilmirsən, sadəcə portretdə bilə bilərsən ki, bu portretdir. Bəzən olur, portretdə başlayırsan, işləyirsən, bir yerə qədər gətirirsən, amma ondan sonra onu dəyişik, başqa bir şey görürsən, baxırsan, deyirsən, ay, yox, bu olmalıdır. Yəni ki, rəssam sadəcə edir. Yəni, mən sadəcə edirəm, edirəm. Və axırda nə olacağını o artıq iş əsnasında görünür. Yəni ki, mən özüm də onu dəqiq bilmirəm ki, o nə olacaq. Bugün bizim dəyərli rəssamımızın studiyamıza qonaq gələcəyini bildiyim üçün mən düşündüm, qarderobuna hansı obrazı geyinsəm daha gözəl olar. Bugün rəngləri belə miks elədim ki... Bəli, bəli, siz hər zaman gözəl görünürsünüz. Düşünürəm, sizə layiq bir belə deyə, rəngləri qatmışam bir-birinə və həqiqətən də bir rəssamın yanında dayanmaq çox çətin məsələdir. Hələ-hələ rəngkar bir rəssamın yanında dayanmaq çox çətin məsələdir. Təşəkkür edirəm. Və belə deyə, məsuliyyətlidir. Çox gözəl görünürsünüz, zövqlü görünürsünüz. Hər hansısa bir dünyaca məşhur rəssamdan belə deyə, örnək aldığınız məqamlar olubmu və yaxud da hər hansısa bir kumir kimi gördüyünüz dünyaca məşhur və yaxud da Azərbaycanda da ola bilər. Məşhur bir rəssam varmı? Ümumiyyətlə, dünyada da, Azərbaycanda da çox gözəl rəssamlar var, bilirsiniz. Siz də mənim qədər bunu çox gözəl bilirsiniz. Yəni, kumir olaraq demərəm, ancaq rəssamın sevdiyi rəssamlar var, hər bir rəssamın. Xoşuna gələn tərzə rəssamlar var. Yəni ki, mənim də xoşuma gələn rəssamlar var. Mən onların hər zaman işlərinə baxıram da, yəni o demək deyil ki, mən onların tərzinə meyl eləyirəm, onlar kimi işləmək istəyirəm, onların texnikasını istifadə edirəm. Xeyr, sadəcə insan rəssam baxmalıdır. Yəni, özü üçün hər zaman rəssam, hər zaman axtarışdadır, bilirsiniz, hər zaman. Yəni ki, sadəcə olaraq Azərbaycanımızın da gözəl rəssamları var, Avropanın. Dünya rəssamları da çox gözəl rəssamlar var. Yəni ki, bu saymaqla bitməz. Hər bir, bizdə ki, bir şey var. Yəni, bir rəssamın bütün işləri, əsərləri gözəl olacaq deyə bir şey yoxdur. Yəni, bütün rəssamların çox gözəl əsərləri də var. Orta əsərləri də var, bəlkə də haradasa zəif əsərləri də var. Yəni ki, önəmli olan o gözəl əsərlərin çoxluğudur. Yəni ki, rəssamın gücü onun əsərlərindən görünür, bilinir. Mən tam ad çəkməyəcəm, amma ümumiyyətlə, Azərbaycanda da bizim rəssamlarımız var, çox gözəl rəssamlarımız var. Sadəcə kumir kimi deməyək, mən onları bəyənirəm, texnikalarını bəyənirəm və təqdir edirəm. Nə gözəl. Bu sahədə düşünürəm ki, həqiqətən də belə deyək, davamçıların gəlməsi mütləqdir. Yeni tərənə xanımlar, tərənələr yetişməsi mütləqdir sözsüz ki. Və tərənə xanımın öz texnikaları, öz taktikaları var, öz yanaşma tərzi, öz baxış bucağı var ki, hər hansısa bir yeni bu işi öyrənmək istəyən insanlara öyrədirsinizmi? Yəni, tələbələr yetişdirirsinizmi? Bəli, olur tələbələr, emalatxanaya gələn tələbələr də olur və mən eyni zamanda Azərbaycan Dövlət Rəssamlar Akademiyasının nəzdində rəssamlıq kollecində dərs deyirəm, müəlliməm. Yəni ki, tələbələrin, belə deyim, arzusu və istəyinə bağlıdır. Yəni ki, kim nə etmək istəyir, kim necə olmaq istəyir. Yəni, mən rəssam olsam da, mənim texnikam bu olsa da, o demək deyil ki, mənim hazırlaşdırdığım və yaxud məşğul olduğum tələbələr də eynən belə işləməlidirlər. Sadəcə olaraq o rəssama onun hansı tərzə daha onda yaxşı gözəl alındığını, sən o rəssama sadəcə rəssam olmaq istəyən gənclərə belə deyim, sadəcə yolunu öyrədirsən ki, belə getmək lazımdır. Məsələn, rysunikını öyrədirsən, rəng qarışdırmaq öyrədə bilərsən, rəngləri, hansı rəngləri bir-biri ilə, məsələn, qarışdıranda hansı rənglər alınacaq. Bunları bəlir, yəni bu texnikanı öyrədirsən. Artıq necə bir rəssam, kopyaçı olmaq heç kimsə, yəni heç bir rəssam da müəllim də istəməz ki, onun tələbəsi onun eynisini etsin. Öz dəsti xəttin yaratsın. Yəni, sən ona talçuk, belə təkan verirsən, bəli, və o öz yolunu tapır. Və əgər o həqiqətən ruhən gözəl rəssamdırsa, belə deyim. Çünki rəssamlar, mən deyərəm ki, rəssam olaraq doğulur. Yəni, sonradan olmur. Mən belə düşünürəm, bilmirəm. Çünki o hər zaman, insan onu axtarır. O rəssamlıq, mən bəzən olur, harası gedirəm, məsələn,
bir restorana gedirəm və ya xarici ölkəyə gedirəm və ya rayonlarımıza gedirəm. Mən emalxana üçün darıxıram məsələn. Bir gün, iki gün gəlməyəndə o boyaların iyi üçün darıxıram. Yəni mövzudan mövzuya belə keçdim. Ancaq demək istəyirəm ki, yəni ki, rəssamlar özləri özlərini tapmalıdırlar. Müəllim sadəcə olaraq təkan verməlidir və o texnikanı öyrətməlidir. Mən düşünürəm ki, bugünkü proqramımız həm zövq verici oldu, həm də su kimi vaxtı keçdi həqiqətən də. Çox yaxın bir zamanda yeni əsərlərinizlə sizi daha da dərinə kəşf eləmək ümidimiz düzdür. Sizi kəşf eləməklə yekunlaşmayacağıq biz sessiz olaraq. O şonda bayaq dediyimiz kimi qeyd elədik ki, xanımların nə qədər də kəşf eləsən, bir o qədər kəşf olmamış tərəfləri var. Bugün düşünürəm ki, qismən Tərənə xanımı biz daha da yaxından tanımış və daha da çox sevmiş olduq həqiqətən də. Çox təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Günlər xanım, son olaraq mən bir şey qeyd eləmək istəyirəm. Söz müəllimdən, tələbədən söz düşmüşkən, mən öz müəllimimə, mənə həyatda dediyim kimi təkan verən müəllimə təşəkkür etmək istəyirəm. Yəni mənim müəllimlərim çox olub. Akademiyada çox bir çox xalq rəssamlar, əməkdar rəssamlar mənim müəllimlərim. Amma ən belə deyim sizə, mənə rəssamlığın bütün incəliklərini öyrədən və həvəsləndirən və bu yolda məni motivasiya verən müəllimimə təşəkkür etmək istəyirəm. O da Azərbaycan Dövlət Rəssamlar Akademiyasının müəllimidir. Süphan Məmmədova, mən təşəkkürümü bildirmək istəyirəm. Nə gözəl. İncə düşüncəniz üçün ayrıca təşəkkür edirəm. Həqiqətən də mənim belə deyə ya ofis otağımın, ya elə şəxsi öz otağımın ən gözəl güşələrindən birində olacaq. Minnətdaram o dəyərli hədiyəniz üçün. Təşəkkür edirəm təkrar sizə. Sağ olun, təşəkkür edirəm. Çox xoş oldu sizi tanımaq həqiqətən də. İnşallah tez bir zamanda yenidən sizi studiyamızda görməyə ümidilə. İnşallah. Hələlik isə sağollaşaq birlikdə. Təşəkkür edirəm. Sağ olun, sağ olun. Dəyərli izləyicilərimiz, proqramımızın qonağı isə rəssamımız Tərənə xanım Seyid idi. Əgər siz proqramımızın sonuna doğru izləmə şansını qazandınızsa, verilişimiz bir neçə dəqiqədən sonra YouTube kanalımızda olacaq. Sizlə rahatlıqla YouTube kanalımızda Mix Media yazaraq bugünkü tarixi qeyd edərək verilişimizi izləyə bilərsiniz. Bugünlük isə bu qədər. Qismət olarsa sabah görüşmək ümidi ilə. Hələlik.